Gədəbəy dəyər və arvad dəm qazından boğularaq ölüb. Azxəbər.com xəbər verir ki, hadisə rayonun Moruqlu kəndində fərdi yaşayış evlərinin birində baş verib. Kənd sakinləri 64 yaşlı Oktar Əliyev və həyat yoldaşı 21 yaşlı Məryəm Məmmədovanın yaşadıqları evdə meyit tapılıb. Qeyd edək ki, hər iki şəxs Moruqlu kənd orta məktəbinin işçiləri olub. Məmmədova müəllimə, Əliyev isə texniki işçi kimi çalışıb. Faktla bağlı araşdırma aparılır.